Deyir, yağmasa da gürüldüyür. Yağmasa da gürüldüyür. Yağmasa da gürüldüyür. 6 aydır bir söz verib, hələ kəməl eləmir. 6 aydır. Ala gözlü beydən, sən qəşək, sən qəşək. Həsrətin qəlbimi yandırır ay mələk. Ala gözlü beydən, sən qəşək, sən qəşək. Həsrətin qəlbimi yandırır ay mələk. Sənin mən icrinə dözmərəm. Səndən mən əlimi üzmərəm. Ala gözlü sözlü beydən, gəl sənə yalvarıram. Dərdin mənə eyvə tək saralım, gəl mənə yalvarıram. Ala gözlü sözlü beydən, gəl sənə yalvarıram. Dərdindən eyvə tək saralım, gəl mənə yalvarıram. Ay. Afərin sənə valla. Neçə mahnı oxudun? Neçə mahnı oxudun? Papuru şəkildə. 4, amma çox deyil. Yəni 4 dəqiqə. Qısa qısa, amma qəşəng də seçim etmişsən. Təşəkkürlər. Bravo, bravo. Bu şəkili görənlər nə yazıblar altda? Vay, vay. Vay, vay. Biraz yaxınlaşdıraq. İnstagram səhifəmizə qoymuşuq. Zaur Kəmal, bu cürə izləyirsiniz bizi İnstagramdan. Niyə çıxartın? Hə, başa düşdüm. Yazılar, Zaur, cənnətdəsən. Sonra nə yazıblar? Elə bil ki, Zaur, nə bilim, vau, qəşəng. Aysel xanım olanda bizi çağırmırsınız. İndi gör, Aysel xanımı qonaq çağırmırsınız. Pərviz adlı bir tamaşaçı yazıb. Vans Pərvizdir. Sonra yazıblar, sarı qəşəngdir. Valla bu cürə yazıblar. Biraz elə bir sıxılmısan Zaur onların arasında. Boşatdıracaq Zaur səni. Bu, nələr yazırlar?
Yo, hamısını nə var onu oxuyuram. Hələ babinik yazan da var. O nə deməkdir? Modellərimizi dəvət edək. Yenə dörtlük gələcək. Onun adı nə idi? Adı nə idi? O üç adı bir-birinə dalınca nə tədirdik? Samirə, Gülşən. Samirə, Nərgiz, Gülşən. Hə, gəlsin. Samirə, Nərgiz, Gülşən. Musiqi gəlsin. Yaddaşım yaxşıdır. Gəlsin elə buradan. Femina Xəzləri Qaleriyasının da geyindikləri xəzləri və eşq olsun Femina Xəzləri Qaleriyasına. Hə, indi necə olacaq? İndi necə olacaq? Qəribi burada ağlama tutacaq. Yox, baxmayacaqsan. Bir şey soruşum, yəni qoy hələ deyim nə olacaq. Çingiz qardaş, Aysel və Vasim əlim, sizə aiddir bu. Tamaşa sizə zəng eləyəcək. Deyəcək ki, mən məsələn Vasim əlimdən oyna etmək istəyirəm, yaxşı Aysel yaxud da Çingizlə. Zərfin içində mahnı sözləri olacaq, mətn. Gərək onu ustalıqla, sənətkarlıqla oxuyasınız. İkisi doludur, ikisi boşdur. Vasim əlim, buradan çıxıb hara gedəcəksiniz? Buradan çıxıb, bir adamla görüşüm var. O bilir ki, mən nə sual verəcəm. Yox, yox, bir adamla görüşüm var. Təxirə sala bilərik onları. Bu üç nəfər mənlikdir, bunlar hə deyəcək. Sən nə istəyirsən, onu deyirəm. Balıq yemək istəyirik. Balıq. Sən nə bildin balığa dedin? Könlü balıq istəyən da bilir sən nə deyirəm. Bugün haradasınız buradan çıxandan sonra? Könlü balıq. Soruya, haradasan bugün? Könlü balıq istəyən. Hara? Ev haradadır? Uzaqda. Vasim müəllim, Aysel, bir də üçümüz aparaq, Viktoriyanı evə qoyarıq. Siz də boşsuz bugün, buradan çıxandan sonra balığa gedəcəyik. Mən yemək istəmirəm balığı, sevmirəm. Sən gəl belə oturarsan, elə beləcə. Yox, mən elə evə gedəcəm, mənim işim var. Çingiz, boşsan, qardaş? Mən balıq sevirəm, yalan deyəcəm. Həs, yiyiz, xoşlayırsınız? Qardaş, siz? Balıq xoşlayırsınız? Belə də. Belə də. Vasim müəllim. 2, 4, 5, 6, 7, 8, 9. Bilirəm ki, hesabı sən verəcəksən. Hesabı verirsən bu 9-10 nəfərə. Gedək, şıx, qəşəng bir dənə, havalıq qəşəng. Nə münasibətlə? Tanışdığımızın münasibəti. Başda gedək. Doğrudan? Valla. Valla deyilsin, ha? Valla gedək. Gedirik hamı, söz. Söz. Alqışlayaq, Vasim müəllimim. Tamaşaçımız olmalıdır. Aysa, deyir ki, mən aparmasam bu sabah məni biabr eləcək, deyəcək getmədi. Məhbubə xanım, axşamınız xeyr. Alo. Alo. Məhbubə xanım, salam eləyəkim. Salam. Kimlə oyun etmək istəyirsiniz yarışma? Vasif müəllimlə istəyərdim. Aha, Vasif Məhərrəmli ilə. Niyə məhz Vasif müəllimlə? O mahlarını daha çox xoşlayıram, ona görə. O bizlərin mahlarını nətən, o nə sözdür, o deyirsiniz, mən başa düşəm bilirəm. Nə bilim. Daha çox Vasim müəllimi sevirəm. Yəni, xalq, xalq mahnıları oxuyur, bəstəkar mahnıları oxuyur, elə deyim. Səhvəxları xoşlayır da, öldürmürsən. Hə, xoşlayır da. Yox, xoşlasınlar. Şəxsən mən başqa müğənnə olsam, mən inciyərdim, durub çıxıb gedərdim. Niyə inciyirlər onları? Hə. Çox normalmış, bəyə. Yəni, hamını çox istəyirəm, Vasim müəllimi biraz tıqqılı çox istəyirəm. Biraz çox istəyirəm mahnılarını. Yaxşı, Vasim müəllim. 4 nəfər modeli artıq özünüz seçərsiniz bir yerdə, Gülşən, Məhbubə xanımla bir yerdə. Bu, Samirə, Nərgiz, Gülşən də ola bilər. Arzu xanım da ola bilər, Viktoriya da, evə gedən Viktoriya da ola bilər, Viktoriya hələ proqram sonuna çox var, hələ fikirləş. Gülüşən də ola bilər, balıq yaxşıdır, qəşək balıq verirlər. Asetrin özü, ham asetrin istəyər, ha. O çox bahalıq, çünki pul çox gedəcək. İstəyirəm xəyirdə salam onu. Hə. Türklər demək, tərcih edirəm bir sazan balığı. Yox, yox, mən asetrin xoşdur. Sən nə? Asetrin, siz nə, qızlar, asetrin? Bəs salam. Vasim müəllim, kömək eləyin Məhbubə xanıma. Məhbubə xanım. Bəli. Kimdə ola bilər? Mahnı sözləri? Hədin. Vasim müəllim kömək eləsin də biraz. Vasim müəllim kömək eləyin. Femina xəzərləri gözəldir, valla. Gör, bu da başqa cürə yaraşır sizə. Yox, elə baxdı yoxdur, elə baxdı yoxdur. Vasim müəllim, nə oldu, özünüz oxuyacaqsınız, özünüzə seçirəksiniz. Yox, verib baxalım. Birini seçin, vaxt gedir. Məhbub xanım, hansını seçirsiniz? 4 modeldən 4-dən birini. Məndə qırmızı buket olan qızdan. Hansını? Qırmızı buket olan qızdan. Çıxardım Vasim müəllim. Gülşən. Gülşən xanım qabağa gedin.
Samirə Nərgiz Gülşən? Yox, yox, bu ayrıdır onda. Hansıdır? Gülşən bir aləm serialında rol alıb artıq, ha? Çəkilmisiniz. Çəkdirirsiniz yenə də. Bravo. Alqışlayaq. Gəlin çıxardın zərfi. Mikrofonu verin. O birisi mikrofon hazırdır uşaqlar. Oradadır. Gözlə. Nədir Vasif müəllim sözlər? Keçin xanım yerinizə. Yenə sənsiz bu axşam. Aha. Yuxu qaçmış gözümdən. Səni deyib durmuşam. İntizar. Xəbərin yox özümdən. Oxuyacaqsınız. Yoxsa? Mən oxuyacağım, yoxsa xanım oxumalı. Siz oxuyacaqsınız. Yenə sənsiz bu axşam. Mikrofonu verin. Sözlərə baxa bilərsiniz, sözlərə. Sözlərə baxa bilərsiniz. Haradasan sevgilim, gel, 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 gel. Gözləyirəm yolunu. Haradasan sevgilim, gel, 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 gel. Gözləyirəm yolunu. Məhbubə xanım, alqışlar sizin üçün. Və alqışın içərisində hədiyə sizin çok üçün. Vasif Məhərrəmlinin gətirdiyi ən bahalı hədiyə. Ətir sizin olacaq. Çok təbrik eləyirik. Təbrik eləyirik. Təbrik eləyirik. Necə? Bir dəqiqə görə nədir? Nə xahişiniz var? Bağban məni yaralama mahnısını eşitmisiniz. Aha. O mən müəllifim. Kim oxuyub? Onu oxumayan var mı? Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Xanım görə nə deyir? Adınız nədir? Bir dənə özünüzü təqdim edin. Mən tuturam mikrofonu, aha. 75 dənə mahnının müəllifiyəm Şərəfət Dağıstanlı. Hı-hı. 50-ci ildən ədəbiyyata gələnəm. Hı-hı. Məni iki dəfə Elgiz də çəkmişdi evdə. Hı-hı. Bəlkə də xəbəriniz yoxdur. Hı-hı. 3 dənə qazetin baş redaktor müavini işləyirəm. Nə mahnıları müəllifi siz onu mənə deyin? Mahnıları müəllifi. Bunlar hamısı deyil. Deyin də, bir ikisini mən buradan oxuya bilmirəm. Orada, Yaralama. Yaralama. Yaralama, sənsiz. Dağıstanlı Azərbaycan. Oxumayan mahnılar da var. Sənsiz Rövşən Behçətdən. Bəli. Bravo, xanım alqışlayaq, valla. Bir... Yazıb. Ay, sağ ol. Heç bilməmişik. Mən də İsmail Dağıstanlının qardaşı qızıdır. Kimin? İsmail Dağıstanlı aktyorumuz var. İsmail Dağıstanlının nəyi? Qardaşı qızı. Qardaşı qızı. Aktyorumuz, mərhum aktyorumuz, tanıyırsınızsa da bilmirəm. Artıq bəyan etdik xanım. Bizim bu proqramın sonunda oxuyacaqsınız. Nə oxuyacaqsınız? O mikrofona yox. O birini mikrofona deməyin. O birisi mikrofona deyin. Mən sağ olun. Yavaş-yavaş proqramımızın sonuna gəlib çatdıq. 5-də 5-ə baxdıq. Bugün yarışma idi. Bugün əyləncə idi. Sağollaşırıq. Sabaha qədər deyirik. Sabah yenə də saat 5-də görüşəcəyik. Delonda. Ya Allah. Just